Bax. 93-cü ildən qaçqın gəlmişəm. Bir otağın içində. Nə balkonu... Hansı rayondan gəlmişsən? Cəbrayıl rayonuna gəlmişəm. Nə balkonu var, nə bir sərməyə yerimiz var, nə paltarımız, balalımız da necə idi. Gətmiş yerə kibrənib qalıb burada. 4 dəfə bir dənə çıxılı otaqda yaşayayım. Mən də bu ev istəyirəm, bu ev alanlar kimi. Geri gələndə eləsi var ki, hamısının evi də var, eşiyi də var. Mənim heç bir şeyim yoxdur. Özə xəstə adamam. Uşağımın biri 16 yaşı var, birinin 13 yaşı var. Gəlsin baxsın, sən birinin saldat istəyəndə, mən o saldata 5 qara evimə gələndə, mən haradan alacağım mən? Kamadı qarşıram mən, çıxım mən. Tərfənə bilmirəm, hərənə bilmirəm, evdə yeyim üçün yatıram. Bizə də deyən evdir. Bizə də ev versinlər. Tələb elədiyimiz hökumət, Allah prezidentimizin canı sağ eləsin. Hamıya gül ağlayır, hamısını səsin eşidir. Mənim də səsim eşitsin, gəlsin baxsın. Çəksin, girsin evimə, baxsın. Heç nə də gətirməmişəm. Dəbir karavatın üstündə yatıram. Bax, qaçqınların yaşadığı şərait. Gəlsin, baxsın. Biz də istəyirik ki... Səncə biləyəsən, danışdın. Biz... Bax, bizim qaçqınların yaşadığımız şərait budur. Yedim, hamısın gedim. Belə şəraitdə yaşayırıq. Bizim xeyrimiz var, şərimiz var. Bu kaldordan heç keçə bilmirik. Biz də istəyirik, bizə də yaxşı şəraitimiz olsun, bizə də ev verilsin. Sumqayıtdan hər qaçqınların çoxuna ev verilibdir. Biz də istəyirik. Hər şeyi biz də nəzərə alın. ...1993-cü ildə biz Zəngilandan məcburi çıxış üçün gəlmişik. Ailədə 4 nəfərik. 93-cü ildən həmin bu baxçanın binasında yaşayırıq biz burada. İndi demək olar ki, bizim binamızda 10 dənə məcburi köçkün var. Hərəsi bir rayondandır. Aşağıda biz 3 məcburi... 12, ikisini köçürüm. 12 məcburi köçkündür. Ondan 3-ü aşağıda yaşayırıq biz. İndi bizim 2 qonşumuza ev verilib, burada qalanlarına verilməyib baxçanın binasında. Bütün binalar hamısı... Pradosu olanlar, maşını olanlar, villası olanlar, xaricdə, rüsiyyətdə qeydiyyatı olanlar, başqa yerdən gələn insanlara verilib bütün evlər burada. Amma biz də 93-cü ildən burada yaşayırıq. Mənim anam, qardaşım bu baxçanın binasında yaşadığımız üçün xəstələniblər burada, ikisi də burada ölüblər. Biz burada 2 bacı qalmışıq. İndi biz hara müraciət edək, kimə deyək bunu, heç kəs şikayətimizə baxmır, heç kəs bir söz demir, kimsəsiz. Yiyəsiz adamlar kimi, kimin yiyəsi var, kim pul verir, kim rüşvət verir, ancaq evi onlara verirlər. Sumqayıtda 12-ci mikrorayonda, stansu Sumqayıtda evlər verilib. Gəlsin, yoxlansın, görək bu evlər kimlərə verilibdir. Kimə əlsiz-əyəksiz insanlar hamısı qalıb qıraqda, evlər ancaq varlı insanlara paylanır. Mən adamlar tanıyıram ki, onların 5 yerdə evi var, maşını var, hər şey, bağı var, bağatı var. Ondan sonra neçə yerdə evləri var, amma evi... Əlin kimsəsiz insanlara verməyiblər. Xaric edirəm, gəlin, baxın. Gəlmişəm, burda, xəstəm uşaq gətmişəm, saxlamışam. Ərim ölübdür, oğlum ölübdür, gəlmişəm. Hansı rayondansan, rayonu o da deyək, hansı rayon? Qazanzəmi, Cabriyyəli rayonu, Qazanzəmi kəndindən. Qazanzəmi kəndindən gəlmişəm, dolu əvlərimi qoyub gəlmişəm, dolu maskulətimi qoyub gəlmişəm. Nələcək? İndi kulpağını köçüb, deyənəm. Buradan hamı köçüb ev veriblər, mənim yəyim yoxdur, mən evsiz... Getmişəm, xəstələmişəm, getmişəm, balınsıya da 2 ay yatmışam. Gəlib, əvi yoxlayırlar, mənim qonşularım məni yazdırmıyırdı. Özlərim yazdırıb, mən yazdırmıyırdı. Hamıya ev veriblər, mən... Əv verdirlər, hamı qasıb, qutarıqdır, mənə əv verməyirlər. İndi tən yaşıysan burada, nənə? İndi burada tən yaşayırsan? Allah üzrünə qələsin, xoşbaxt eləsin. Yəni, mən tən yaşayıram burada. Burada təkcə yaşayıram. Deyilə, təkə azad yoxdur, əlb yoxdur. Deyəsən, deyil. Niyə təkcə öldə qalmalıdır, ay nənə? Allah üçün, niyə tək olan, ölübdür, öldəndə, o da başımın üstündədir. Allah rəhmət eləsin. Bəs mən harada qalım, niyə edeyim? Qızım, uşaqları pisdir, orada yaşaya bilmirəm, təkcə yaşaya bilmirəm, elə bura təkcə yaşayam. Vəssalam, keçir. Namam qıllar, mağış kisirəm, onların yanında mən... Bu evi də çək ilə verir. Allah köməyin olsun. Evi də çək bir oraları. Allah səni xoşbaxt edəsin, ayma. Sənə nədir da? Allah səni xoşbaxt edəsin. Oğlanlar, o da ölənlərini çək o göydə.
Daha nenenin yaşadığı da yer. Ölen de tek orada ölüler. Yaşta. Böylece sen çiş böyle. Ölenler göğe de çektiler. Arkası var. Ha, ha danış nene danış. Danış danış. O da oğlu ona yoldaşın şekildi nene. Yoldaşın ona oğlu onun şekildi. Allah rahmet eylesin. Buranın yavaş kulu bırakın buraları çek. Sıkıntı buraları çek kulu bırakın. Hamısı köçüklər kapılar kıfıllıdır yine. Bütün indi qaşqınları köçürüblər, bu insan da tək-təkana burada yaşayır. Gəlib öz nümayəndəsi yoxlaya bilər. Özün 80 yaşı var, Cəbrayıl rayonundandır, deyən onlardan. 80 yaşı var, burada tənha yaşayır. Nə olsun ki, bir qızı var. Qızının da ailəsi var, uşaqları var. Harada yaşamalıdır bu insan? O qapıları da çəkəm. Bax, hamısı köçüb, bu insan burada tək yaşayır. Heç kim yoxdur. Daha bu da qapılar köçdəşi, bu da qapılar köçdəşi. Bax, hamısı bax, hamısı qıfıllıdır. Hamısı qıfırladı, bu insan burada tək qalıb, buran, kulubda. Buran da, üzü belə çəkəm. Hamısı kulubda, hamı köçüb, hamısına ev verirlər, bu insan tək yaşayır burada. Buranın qapında çək. Nə qədər düzgündür, nə qədər ədalətlidir bu iş. Bunun da yeri. Bunun da bir yuvası olmalıdır. Ged o tavuq qapılarda çək, qıfırlı qapılar. Bax, bu insan bu 80 yaşı var, burada tənha yaşayır. Bu elə çölə çıxsa, tiblitmə gedər elə baş üstə. Allah qorusun. Hamısı köçüblər, köçürüblər. Bu insan burada tək yaşayır. Da söndürür. Da vuran, vuran. Ya qorusun başı asılı tək, bax, hər yer sökülüb, dağılıb. Bu insan burada tək qalıbdır.